Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu. Əziz və dəyərli müsəlmanlar, dəyərli bacı və qardaşlarım, dəyərli dinləyicilər, ilk öncə özümə, sonra sizin hər birinizə uca və böyük olan Rəbbimizdən haqq təqvası ilə qorxmağı nəsib edirəm. Həqiqətən də Allah Subhanahu wa Taala mübarək kitabında buyurur ki, sizin ən hörmətliniz Allahın dərgahında Allahda ən çox qorxanınızdır, yəni təqvalı olanınızdır. Uca və böyük olan Rəbbimizdən qorxmaq, Allah Subhanahu wa Taala'nın üzərimizdə əmrlərini yerinə yetirməyi, nəyi ki bizlərə qadan edibsə, nədən ki çəkinməyi əmr edibsə, o şeylərdən uzaq durmaqla bu sifəti, yəni təqva sifətini, Allah qorxusunu qazanmaq olar. Deməli, şəkildə də gördüyünüz kimi, dəyərli dinləyicilər, İngilis cəsusu olan Hemper'in Etirafları adlı bir kitab barəsində danışacağıq. Səhv etmirəmsə, bu kitab Azərbaycan dilinə də tərcümə olunub, Türk dilində də bu geniş yayılıb bu kitab. Və kitabın məzmunu ondan ibarətdir ki, İngilis cəsusu olan Hemper o vaxt ki, hansı ki Osmanlı imperiyası dünyaya hakim idi və o Osmanlı imperiyasını çöktürmək, Osmanlı imperiyasının içərisində ixtişaşlar salmaq və həmçinin də 4 sünni məzhəbinə qarşı əks olan bir şeyi ortaya atmaq üçün İslam cildinə girərək, müsəlman cildinə girərək İstanbula gəlir və İstanbulda Əhməd adlı bir imamla tanış olur, onun yanında qalır, elm alır, təhsil alır və sonradan Muhammed ibn Abdülvahhab adlı bir nəfəri ələ keçirdir və onu hazırlayaraq 4 məzhəbin əleyhinə yeni bir məzhəb Vahabilik adlı bir məzhəbi ortaya atır və həm Osmanlını içəridən çöktürmək, dağıtmaq və həmçinin də deməli bu 4 sünni məzhəbinə qarşı yeni bir fikirlər, yeni bir ideologiya ilə ortaya atır. Deməli bu barədə yuxarıda gördüyünüz kimi sənədli bir film kimi, sənədli deyil, sadəcə səsləndirmədir. Həmin o kitabın səsli formasıdır, hansı ki onu video kimi eləyirlər və bunu müsəlmanların həqiqi yolda, yəni doğru düzgün yolda olan əhl-i-sünnə vəl-cəmaət salih sələflərə qarşı istifadə edirlər və məqsəd də bəllidir. Məqsəd mundardır, məqsəd çirkindir, ilgəncdir. Yəni insanlar bu videoları, bu şəkilləri, bu kitabları tərcümə etməyi, hazırlamaqla əksinə öz qiyamət günü sorğu-suallarını daha da çətinləşdirirlər. İndi biz inşallah danışacağıq bu barədə. Çünki sən məni bəyənməyə bilərsən, mənim əqidəmə, mənhəcimə qarşı ola bilərsən, məndən xoşum gəlməyə bilər. Amma heç bir məzhəb, heç bir din, heç bir kişilik sənə demir ki, sən yalan danış. Elə nə gəldi, düz qoş elə getsin. Yəni, buna heç bir kəs deyil. Yəni bu sağlam insan, sağlam fitrəti olan insan, sağlam düşüncəsi, sağlam ağlı olan insan yəni heç vaxt belə bir şey eləməz. Çünki bunu edənlər, qardaşlarım, müsəlmanlardır. Özlərini müsəlman deyən kimsələrdir. Məsələn, mən həyatım boyu özümə sığışdırmaram ki, hər hansı bir məsələ barəsində belə bir kino çəkib, kitab yazım. Ağzıma gələni doldurmur, tək onu gözdən salmaq üçün. Düz deyə Allah həmd olsun ki, bizim çəkinəcəyimiz bir yerimiz, qorxacağımız bir yerimiz yoxdur. Biz Allah Subhanahu wa Ta'aladan qorxuruq. Allahın gözündən düşməkdən biz qorxuruq. Allah Subhanahu wa Ta'alanın qarşısında zəll olmaqdan biz qorxuruq. Günahlardan biz qorxuruq. Və biz bunlardan qorxuruq. Başqa heç kəsdən, heç bir şeydən, yəni çəkinəcəyimiz yerimiz və qorxacağımız yerimiz də yoxdur. Allah həmd olsun. Ona görə biz baxanda Allah Rasulü sallallahu aleyhi ve sellemin zamanından ki, salih insanlar, peyğəmbərlərdir, salihlərdir, sahabələrdir, tabinlərdir, onların yolunu davam edən həmişə imtahanlara, sınaqlara məruz qalıblar öz yaxınları tərəfindən. İncidiriblər. Nümunəmiz elə Peyğəmbər sallallahu aleyhi ve sellem idi ki, bu İslam dinindən gəldiyi zaman bütün yaxınları, ətrafı belə əmiləri, qohum əqrabası ona qarşı çıxdı. Ona qarşı döyüşən elə öz tayfası oldu. Onu sehirbaz adlandırdılar, onu məcnun, dəli adlandırdılar, onu şair adlandırdılar. Yəni bu şeyləri hamısı iftiraları niyə görə atırdılar ona? Çünki onun dəvətinin qarşısında aciz olduqları üçün bu iftiraları onlara atırdılar. Eyni qardaşlarım, bu günləri əhl-i-sünnə vəl-cəmaət salih sələflərin dəvətinin qarşısında bunlar aciz olduqları üçün bu cür şeylər çəkməyə, etməyə məcburdular.
Mən niyə etmirəm? Və yaxud da mənim kimi nə qədər qardaşlar var, hansı ki, Allah həmd olsun ki, bu doğru olan İslamı təbliğ edirlər insanlara. Niyə biz etmirik? Çünki mənə ehtiyac yox daha etməyə. Mənə bunu etməyə ehtiyac yox. Çünki sənin qarşı tərəf hansı ki bu şeylərə edir, sənin əqidən, batil əqidən o qədər üzdədir ki, o qədər çirkinliklər var. Mənə ehtiyac yoxdur nəzə özümdən uydurmağa. Lams ortadadır, açıb qoyursan, yəni kifayət edir insanlara. Kifayət edir. İkincisi də ki, əgər hər hansısa bir, məsələn, misal üçün deyirəm qardaşlara, məsələn, Muhammed ibn Abdülvahhab bizə Vahabi niyə deyirlər? Bunlar Vahabilərdir deyir. Həmin Muhammed ibn Abdülvahhab adlı bir şəxsə nisbət olunaraq, onun adına yox ha qardaşlar, əsl adı Muhammed olub. İbn Abdülvahhab, yəni Abdülvahhabın oğlu, atasına nisbət oldu. Deyirlər ki, bunlar Vahabilərdir. Halbuki biz baxsaq, qardaşlarım, biz baxsaq görərik ki, İslam dinində olan məzhəblər, təriqətlər adları kiminləsə bağlıdır. Məsələn, Əşarili götürsəm, Əbulhəsən Əl-Əşariyə nisbət olunur. Əsl adı İmam Əşaridir, ona nisbət olunur. Hənəfilər İmam Əbu Hənifəyə, Şafilər İmam Şafiyə və yaxud da Həmbəllər İmam Əhmədə, Məlikilər İmam Məlikə, Cəfərlər İmam Cəfər Sadiqə nisbət olunurlar. Zeydlər Zeynəl Abidinə nisbət olunurlar və s. Fatimilər Fatimə radiyallahu anhədən nisbət olunaraq götürürlər. Və yaxud da digər qardaşlarım, nə qədər varsa məzhəblər və təriqətlər, onlar kiməsə nisbət olunaraq adları oradan da götürürlər və bu ilə də fəxr edirlər. Və heç biri də etiraz eləmir ki, yox, mən məsələn Əşari deyiləm və yaxud da mən Rafizi deyiləm və yaxud da mən Məturidi deyiləm. Bunu rahatçılıqla üzərlərinə də götürürlər. Eyni qaydada demək istəyirəm ki, qardaşlarım, əgər biz Vahabi olsaydıq və bu şeyi deməkdən də heç kəsən çəkinməz və deyər ki, bəli, biz Vahabiyik. Amma Allah həmd olsun ki, bu bizə yapışdırılmış bir sözdür. Və ona görə də bizə yapışdırılıb nə üçün? Gözdən salmaq üçün, ayıblamaq üçün, insanları diksindirmək üçün. Lakin bu söz bizə yapışmır. Niyə görə? Çünki haqq olan İslam dininin təbliğinə necə sən batili gəlib yapışdıra bilərsən? Mümkün deyil axı. Ona görə də qardaşlarım, yəni bunlar məcburdurlar ki, bu cürünə kitablar yazsınlar, bu cürünə sənədli filmlər çəksinlər. Təki ətrafında olan 5-3 nəfəri ətraflarında saxlaya bilsinlər. Allah həmd olsun ki, dəvət gedir. İnsanlar axın əhl-i-sünnə və cəmaət salih sələflərin yoluna gəlir. Vallahi ki, bir dənə cümə günləri məscidlərə gedin. Görün nə qədər cümə günləri, bayram günləri məscidlərə gedin. Allah həmd olsun. Gündəlik məscidlərə, gündəlik namazlara, 5 dənə namaza gedin məscidlərə. Bu insanların ayılmasına, insanların haqq olanı qəbul etməsinə dəvət edir. Allah həmd olsun. Yəni bizim tutduğumuz yolun, yəni Muhammed ibn Abdülvahhab ilə heç bir əlaqəsi yoxdur. Yəni əvvəl qardaşlarım, 94-95-ci illərdə dedilər ki, bunlar Vahabilərdir. Bunlar hər bu saqqal saxlamır. Bu saqqalına görə, hər santimetrinə görə $100 idi, sonra 100 manat idi. Hər dəfə bir dənə rəqəm deyirlər. Sonra yavaş-yavaş gördülər, yox ya, bu saqqalın buna nə aidiyyəti var. O deyənlər ki, var idi, bunlar saqqala görə pul alır. Özləri gəldilər, başladılar namaza, özləri də saqqal saxladılar. Gördülər ki, yox, bunlar hamısı boş söhbətlərdir. Əgər pul paylansaydı, onda əlhəmdə ölkəmizdə işsiz adam qalmazdı, hamısı elə işləyərdi, hamı da yeyib havayı pulunu götürərdi. Gördülər, yox, bunlara yapışan bir şey deyil. Keçdilər başqa iftiralara, hər dəfə yeni iftiralar, yeni böhtanlar, nə gəldi deyirlər. Amma Allah həmd olsun ki, yəni sən doğru olan bir şeyə necə yalanı yapışdıra bilərsən? Yapışmır axı buna. Peyğəmbər sallallahu əleyhi və səlləmə o sehirbaz, şair, məcnun, bu kimi şeylər yapışmır. Allah Rasulü İslamı yaydı və bütün dünyaya yaydı İslam dini. Və bu haqq olan məzhəb, haqq olan yol və qiyamətə kimi gedəcək. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub axı, firqətun naciyə, taifətun mənsura hədislərdə gəlib, qurtuluşa çatan taifə. Qiyamətə kimi olacaq və heç kəs onlarla qarşı gələ bilməyəcək və onlar sonuncuları da Dəccələ qarşı döyüşəcək. Dəccələ qarşı nə edəcək? Döyüşəcəklər. Ona görə bu videoları hazırlayanlara, bu videonu tərcümə edən, ola bilər desin ki, mən eləməmişəm, mən tərcümə edirəm. Fərq etməz. Tərcümə etmirsən, yaymısan, qoymusan, bunlara görə hamısına qiyamət günü cavab verəcəksən. Sən qiyamət günü gətiriləcəksən Allahın qarşısına. Və biz Allahdan haqqımızı istəyəndə sən gətiriləcəksən ki, niyə girmirsən bu insanların haqqına? Sən sözünü bir araşdırdın, bir oxudun ki, görəsən belə bir insan tarixdə olub, tarixdə belə bir adam olub. Deməli, qardaşlarım, kitab güya 18-ci əsrdə Britaniya, diqqət edin, Britaniya
Müstəmləkələr Nazirliyi üçün işləyən Hemper adlı cəsusun xatirələridir. Deməli, Britaniya Müstəmləkələr Nazirliyi üçün işləyən cəsus Hemper adlı bir cəsusun xatirələridir ki, hansı ki özü etiraf edir. İddia edilir ki, 1710-cu ildə, diqqət edin tarixlərə, Hemper Osmanlıya göndərilir. Məqsəd də İslamı daxildən parçalamaq. Bəsrədə Muhammed ibn Abdülvahhab ilə tanış olur, onu tərbiyə edir, Quranı öz məqsədinə uyğun yozmağa öyrədir. Nəticədə Vahhabilik məhz ingilislərin planı ilə nə edir? Yaradır. Və məqsəd də müsəlmanları 4 məzhəbə qarşı qoyub parçalamaq, Osmanlıya zərbə vurmaq edir. Deməli, burada bir neçə şeyə diqqət edin. Birinci deyir ki, Britaniya Müstəmləkələr Nazirliyi, sonra deyir ki, 1710-cu ildə Hemper Osmanlıya göndərilir. Bəsrədə Muhammed ibn Abdülvahhab ilə tanış olur. Sonra gəlir ki, 4 məzhəbə qarşı çıxmağı və Osmanlının zərbə vurmaq. Birinci kitabın mənşəyi barədə İngilis cəsusun etirafları 1888-ci İstanbulda ərəb dilində olur, çap olunur. Ərəb dilində İstanbulda 1888-ci ildə ilk dəfə çap olunur. Müəllifi kim tərəfindən olduğu bilinmir. Yəni bəlli deyil bu kitabın müəllifi kim olur. Sonra isə türk dilinə nə edilir? Tərcümə edilir. Hemper tarixdə belə adda Britaniya cəsusunun olduğu qeydə alınmır. Deyilir ki, Britaniya arxivlərində belə bir cəsus Hemper adında adam yoxdur. Burada qeyd edilir Britaniya Milli Arxivində, Hindistan ofis sənədlərində, Osmanlı Baş Nazirliyi arxivlərində Hemper, Mr. Hemper, yəni hərf dəyişiyi olaraq adlardır, qoyulur ki, yəni belə bir adam adına rast gəlinmir. 18-ci əsrdə Osmanlıya göndərilən bütün cəsusların siyahısı Osmanlıya verilmişdi. Lakin onların içərisində belə bir adlı adam olmayıb, qardaşlarım. Yəni belə bir adlı adam yoxdur. Ona görə də tarixçilər qeyd edirlər ki, bu etiraf yox, saxta etirafdır. Saxta xatirədir bu. Hemperin adından istifadə edilərək saxta bir xatirədir. Və deyir ki, görün nə deyir sonra. Deyir ki, Muhammed ibn Abdülvahhab rahimehullah 1703-1792-ci illərdə yaşayır. Deməli 89 yaşında şeyx dünyasını dəyişir. Və hərəkatı da 1744-cü ildə Nəcd şəhərində, Nəcd bölgəsində, yəni Səudiyyə Ərəbistanının Nəcd bölgəsində doğulub və orada da başladır. Hemper 1710-cu ildə onunla görüşməsi yaşına belə, Muhammed ibn Abdülvahhabın yaşına belə uyğun gəlmir. Çünki qardaşlarım, Muhammed ibn 1710-cu ildə Hemper əgər etiraf edirsə ki, mən 1710-cu ildə Muhammed ibn Abdülvahhabla görülmüşəm, 1710-cu ildə Muhammed ibn Abdülvahhabın 7 yaşı olmalıdır. Yəni bu belə çıxır ki, 7 yaşında uşaqla oturub məhzəb söhbət eləyir. Bu 7 yaşında o uşaq o məhzəb nə bilir, nə olan şeydir. Və sonra deyir ki, burada gətirir ki, qardaşlarım, maraqlıdır. Deyir ki, deməli ərəb professoru olan doktor Muhammed Rəşid Rıza və həmçinin türk tarixçisi Zəkəriyyə Bəyaz bu kitabın uydurma olduğunu və həmçinin saxta xatirələr olaraq bunu etiraf ediblər və tarixçilər bu cümlədə yazıblar. Hemper adlı şəxs barədə alimlərin yekdil rəyi, yəni tarixçilərin yekdil rəyi budur ki, belə bir cəsus tarixdə olmayıb. Bernard Lewis adında bir nəfər, bu Osmanlı tarixini yazan bir insan olub, deyir ki, kitab açıq-aşkar saxtadır. 18-ci əsrdə Britaniyada bürokratiyasında, dilində, siyasətinə heç bir şəkildə uyğun gəlmir. Bu sadəcə bir bədii əsər kimidir, kimsə götürüb bədii əsər kimi yazır. William Ochsenwald Virginiyada Səudiyyə tarixi adlı belə bir kitab yazır və Hemperin varlığına dair heç bir İngilis, Osmanlı və yaxud da ərəb tarixində heç bir sənəd yoxdur. Deyir ki, Səudiyyə haqqında bir tarixi bir kitab yazıb, Hemperin varlığına aid nə İngilis, nə Osmanlı, nə də ərəb arxivlərində heç bir sənəd yoxdur. Ki, belə bir insan adlı, belə bir adla cəsus olsun. Yəni, necə bir cəsusdur ki, məhz gəlib bunlara düşüb də, bu rafizlərə də əlinə düşüb və rafizlər də bunu bölüblər. Yəni, deyəsən elə bunlarla işləyirmiş bu. Yəni, bu deyəsən Hemper elə bunlarla işləyirmiş. Deyir ki, qardaşlarım, deməli 1710-cu ildə gəlir. Deməli, qardaşlarım, burada biz əvvəldə dedik ki, kitabda və həmçinin sənədli filmdə deyir ki, Britaniya Müstəmləkələr Nazirliyi. Burada deyir ki, bu tarixçilər deyirlər ki,
Birincisi 1854-cü ildə, 54-cü ildə Müstəmləkələr Nazirliyi deyilən bir nazirlik olmayıb. Yəni belə bir nazirlik olmayıb. Olub o vaxtda Kolonial Ofis adlı bir idarə olub 1854-cü bu yaradılıb. Yəni birincisi bu ad olaraq bu yalandır. İkincisi deyir ki, yaşın uyğunsuzluğudur. Hemper 1710 Bəsrədə Muhammed ibn Abdülvahhab ilə görüşüb 1710-cu ildə. Bəsrədə Muhammed ibn Abdülvahhab ilə görüşüb. Lakin Muhammed ibn Abdülvahhab rahimehullah 1703-də doğulub 7 yaş olub. Yəni bu 7 yaşında oturub bu ilə məhzəb söhbətləri eləyib. İkincisi də ki, qardaşlarım, Muhammed ibn Abdülvahhab rahimehullah Bəsrəyə 7 yaşında gəlib çıxmayıb, qardaşlarım. Muhammed ibn Abdülvahhab Bəsrədə olub 1724-25-ci ildə 1 il orada qalıb elm öyrənib. Alimlərin yanında olub. Öyrənib ondan sonra qayıdıb hara? Hicaza və sonra da Nəcd bölgəsinə qayıdıb. 1724-25-ci ildə. 20 il sonra, yəni bu Hemferin danışığından 20 il sonra. Ona görə də qardaşlarım, yəni Allah həmd olsun ki, Allah Taala öz nurunu yayır. İslam dini yayıldıqca da qardaşlarım, yəni bu cür nə saxtakar insanlar, bu cür nə yalandan kimisə gözdən salmaq, kiməsə iftira atmaq, bu cür insanlar həmişə olub və daima da olacaq və qiyamətə kimi də belə şeylər olacaq, gedəcək. Yəni bu cür videolara, belə sözlərə aldanmaq olmaz. Bizim Muhammed Abdülvahhabla nə işimiz, nə əlaqəmiz var? Muhammed ibn Abdülvahhab rahimehullah bizim üçün adi bir dəvətçidir. Yəni böyük bir, dəhşətli bir alim də deyil o. Necə ki, məsələn, Şeyxülislam ibn Teymiyyə kimi, İmam Əbu Hanifə kimi, İmam Məlik kimi, İmam Şafi kimi, yəni sən onlarla müqayisə etdikdə Muhammed ibn Abdülvahhab rahimehullah onlardan çox geridədir. Çox geridədir. Lakin Muhammed ibn Abdülvahhab rahimehullah öz dövrü üçün böyük bir şəxsiyyət olub. Öz dövründə Osmanlının olan o bidətlərinə qarşı, xurafatlara qarşı vuruşur. Xurafatları rədd edib. Peyğəmbər sallallahu əleyhi və səlləmin qəbrindən istəməyi, təbəssülü rədd edib. Peyğəmbər sallallahu əleyhi və səlləmin mövludunu rədd edib. Yəni bu cür şeylərə qarşı çıxıb. Bizim yəni Muhammed ibn Abdülvahhabla nə işimiz, nə əlaqəmiz? Biz Allah Rəsulü sallallahu əleyhi və səlləmin buyurduğu kimi Quran, sünnə və sahabələrin fəhmi üzrə və salam. Ona görə də yəni nəsə bir şey eləmək istəyirsinizsə, yəni maraqlı nəsə bir şey eləmək, çəkmək istəyirsinizsə, yəni elə bir şey çəkin ki, doğrudan da real olsun. Çünki qiyamət var, sual var. Sabah sən Allahın qarşısına dayanacaqsan. Yəni sən bu qədər videoları çəkməklə bu qədər insanların haqqına girmiş olursan. Onlara iftira və böhtan atmış olursan. Və buna görə də mütləq cavab verəcəksən Allah. Buna görə də qardaşlar, yəni belə bir tarixdə belə bir insan olmayıb. Yaş uyğunsuzluğu da var. Ərazi olaraq uyğunsuzluq var. Yəni tarixçilər qeyd edirlər ki, ərəb arxivində, istəyir Osmanlı arxivində, istəyir İngilis arxivində bu adda cəsus olmayıb. Yəni belə bir adam olmayıb. Bu sadəcə uydurulmuş bir qəhrəmandır ki, nədir? Əhl-i Sünnə və Cəmaət salih sələfləri gözdən salmaq üçün. Allah əmanət olun. Əssəlamu aleykum və rəhmətullah və bərəkətuh.